Salam, hər vaxtınız xeyir olsun. Hazırda biz Naxçıvan şəhərində yerləşən Xatirə Muzeyindəyik. Bugün Şəhidlər Xiyabanını ziyaret edən minlərlə insan həm də Xatirə Muzeyini ziyaret etdi. Çünki burada şəhidlərimizə ait fotolar, tərcüməyə hallar və xatirə əşyaları mühafizə olunur. Muzey haqqında ətrafı məlumatı isə muzeyin baş fond mühafizi Sevinç Səbzəliyeva verəcək. Salam Sevinç xanım. Salam, hoş gəlmisiniz. Bildiyiniz kimi, Xatirə Muzeyi Naxçıvan Muxtar Respublikası ərazisində fəaliyyət göstərən 30-a yaxın muzey və muzey tipli müəssisələrdən biridir. Muzey 1997-ci il 14 yanvar tarixində fəaliyyətə başlamışdı. İlk olaraq Şəhidlər Muzeyi adlandırılmışdı və 500 eksponatla fəaliyyət göstərmişdi. 2000-ci ildə 3 may tarixində adı dəyişdirilmiş və Xatirə Muzeyi adlanmışdı. Muzeyin ekspozisiyası xronoloji ardıcılığı təşkil edir. Bu ardıcılıq da 19-cu əsrin sonlarından 21-ci əsrin əvvəllərinə qədər baş vermiş hadisələri özündə etibar edən tarixi materiallar, fotolar, eləcə də vətən müharibəsi zamanı şəhid olmuş iqid oğullarımızın fotoları, onlar haqqında, onların tərcümə halları, onlar haqqında məlumatlar və xatirə əşyaları yer alır. Xronoloji ardıcılığı 1905-7-ci illər, 18-20-ci illər, 1948-53-cü ildə deportasiyalar, eləcə də 1941-45-ci illərdə vətən müharibəsində iqid oğullarımız haqqında və qızlarımız haqqında materiallar, 90-cı il yanvar hadisələrinin özündə əks elətdirən güşə və eləcə də milli qəhrəmanlarımızı özündə əks elətdirən güşələrimiz və 90-cı il sədər hadisələrini özündə ehtiva edən güşələrimiz mövcuddur. Bununla yanaşı olaraq 2-ci Qarabağ müharibəsində həlak olmuş 141 iqid oğlumuz haqqında məlumat verilibdir, onların haqqında güşə yaradılıbdır və son olaraq muzeyin ekspozisiyasının son güşəsi Zəfər köşəsidir. Bunlarla yanaşı eyni zamanda ümumi lider Heydər Əliyev tərəfindən imzalanmış fərmanlar və Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyev tərəfindən imzalanmış sərəncamlar sərgilənir. Ümumilikdə Xatirə Muzeyi haqqında daha çox geniş və ətraflı məlumat vermək mümkündür, amma təbii ki, çalışdıq ki, qısa bir məlumat verək və bugünkü gündən əlaqədar olaraq da kifayət qədər qonaqlarımız olur. Biz çalışırıq ki, muzeyə gələn yerli və əcnəbi qonaqlara öz tariximizi, xüsusən də şanlı tariximizi tam təfərrüatı ilə çatdıraq və onları muzeydən daha dolğun materiallarla, bilgilərlə yola salaq. Məlumatlar üçün təşəkkür edirik Sevinç xanım. Belə bu saata çatdıracaqlarımızı bu qədər. Sağ olun.